Prognos TV kanalına xoş gəlmisiniz. Bizim net.com saytının sponsorluğu ilə bürclər təqdim edir. Coach vacib məsələlər və qərarlar üçün əla gündür. İndi heç kim sizi çaşdıra bilməz, nə xırda, nə də ciddi məsələlərdə səhv etməyəcəksiniz. Həmkarlar və işgüzar tərəfdaşlarla münasibətlər nəzərə çarpacaq dərəcədə yaxşılığa doğru dəyişəcək. Anlaşmazlıqlar harmoniya və qarşılıqlı anlaşma ilə əvəzlanacaq. Mümkündür ki, əvvəllər mübahisə etdiyiniz insanlarla dostluq edəsiniz. Şəxsi həyatınızda nə isə kökündən dəyişmək arzusu olunmazdır. Sevdiklərinizə təsir edə biləcək bir şey söyləməzdən və ya etməməzdən əvvəl 2 dəfə düşünün. Yeni bir işə başlamaq üçün əla gündür. Ola bilsin ki, bu asan olmaya bilər, amma heç bir çətinlik sizi hədəflərinizdən əl çəkməyə məcbur etməyəcək. Siz ixtiraçılıq nümayiş etdirəcəksiniz və istədiyiniz nəticəni əldə etməyin yolunu mütləq tapacaqsınız. Köhnə tərəfdaşlar bəzi məsələlərdə kömək edə bilər, hətta onlardan bunu xahiş etmək də lazım deyil. Yaxşı alış-veriş edə bilərsiniz. Pul daxil olmaları istisna edilmir. Maliyyə və əmlakla bağlı hər məsələdə intuisiyanıza qulaq asa bilərsiniz. O sizə ən yaxşı hərəkət kursu barədə məsləhət verəcək. Çətin ki, bu gün plana uyğun hərəkət edə, planlaşdırdığınız hər şeyi həyata keçirə biləsiniz. Hadisələr gözlənildiyindən daha sürətlə inkişaf edəcək. Intuisiyanıza qulaq asın, o sizə necə davranacağınızı söyləyəcək. İş və bizneslə bağlı gözəl ideyalar yarana bilər. Diqqətinizi onlara yönəldəndə tezliklə karyera pilləkanında qalxa və ya gəlirinizi artıra biləcəksiniz. Gözlənilməz xərclər ola bilər. Çox vaxt onlar iş və təhsil üçün lazım olanların alınması ilə əlaqəli olacaq. Bu cür xərclər boşa çıxmayacaq. Buğa biznesdə ehtiyatlılıq, hərəkətlərinizin mümkün nəticələrini proqnozlaşdırmaq bacarığı bu gün sizə çox faydalı olacaq. Lazımsız yerdə risk etməsəniz, gərgin və xoşa gəlməz anlardan qaça bilərsiniz. Əvəllər qazandığınız bilik və təcrübə sayəsində iş tapşırıqlarının öhdəsindən tez gələcəksiniz. Evdə həmçindən daha çox narahatlıq ola bilər, yaxınlarınızın diqqətinizə və dəstəyinizə ehtiyacı olacaq. Günün ikinci yarısı bəzi ailə işləri üçün münasibdir. Səyləriniz sayəsində onlar yaxşı alınacaq və hər kəs onları bəyənəcək. Gün zəngin və yadda qalan olacaq. Əhəmiyyətli məsələlər üçün uyğundur. Əvvəllər bacarmadığınız işlərdə yaxşı nəticə göstərəcəksiniz. İş və ya bizneslə bağlı yaxşı fikirlər yarana bilər. Gəlirinizi necə artıracağınızı və maliyyə vəziyyətinizin necə yaxşılaşdıracağınızı başa düşə bilərsiniz. Bəzi təşkilati məsələləri həll etmək imkanı yaranacaq. Sənədləşmə çox vaxt aparmayacaq. Dövlət təşkilatlarına müraciət etmək faydalı olacaq. Şəxsi münasibətlərdə problem olmayacaq, yaxınlarınızla asanlıqla ümumi dil tapa bilərsiniz. Günün əvvəlində çox iş haqqında düşünməli olacaqsınız. Bu dəfə narahat, lakin məhsuldar olacaq. Biznesdə gözlənilməz ləngimələr ola bilər, bəzi məsələlərin həlli qeyri-müəyyən müddətə təxirə salınmalı olacaq. Bununla belə, yəqin ki, yararlanmaq istəyəcəyiniz yeni imkanlar da açılacaq. Günün ikinci yarısı sizi sevindirəcək hadisələrlə yanaşı xoş sürprizlər bədidir. Əhəmiyyətli köhnə əlaqələri bərpa etmək şansınız olacaq və bunu əldən verməyəcəksiniz. Gözəl bir romantik hekayənin başlanğıcını qoyacaq bir tanışlıq istisna edilmir. Əkizlər günün başlanğıcı yaxşı olacaq. Yeni və ya əvvəllər çox çətin görünən işlərə başlamaq üçün yaxşı vaxtdır. Ən yaxşı şəkildə necə davranacağınızı tez anlayacaqsınız və çətinlik çəkmədən müttəfiqlər tapacaqsınız. Xoş tanışlıqlar istisna deyil. Təcrübəli deyil ki, insanlar sizi daha yaxından tanımaq istəyəcəklər. Günün ikinci yarısı məşğul keçəcək. Görməli çox işiniz olacaq və ilk növbədə nə etməli olduğunuz dərhal aydın olmayacaq. Etibar etdiyiniz insanlarla məsləhətləşin, onlar sizə necə davranacağınızı söyləyəcəklər. Söhbət üçün əla gün. Bu gün müxtəlif insanlarla ümumi dil tapmaq sizin üçün asan olacaq. Yeni tanışlarla birgə hərəkətlər barədə razılığa gəlmək mümkün olacaq. Tərəfdarlar tapacaqsınız. Onların dəstəyi sayəsində ən cəsarətli ideyalarınızı həyata keçirə biləcəksiniz. Maraqlı iş təklifləri ola bilər. Gün maliyyə baxımından əlverişli olacaq. Pul daxil olmaları, o cümlədən gözlənilməz mənbələrdən ehtimal olunur. Qazanclı sövdələşmələr bağlamaq şansı olacaq. Axşam alış-veriş üçün əla vaxtdır. Şübhəsiz ki, faydalı işyaları seçəcəksiniz. Günün necə keçməsindən asılı olmayaraq, sakit olmağa və əsaslandırılmış qərarlar verməyə çalışın. İndi bu xüsusilə vacibdir. Tələskənlikdən eləcə də keçici duyğuların təsiri ilə edilən hərəkətlərdən heç bir fayda olmayacaq. Təcrübəsinə etibar etdiyiniz insanlarla məsləhətləşməyə dəyər. Sizə ən yaxşı hərəkət kursu barədə məlumat veriləcək. Günün birinci yarısında düşüncələrinizi toplamaq çətin ola bilər, amma ikincidə diqqətinizi cəmləyə eyni anda bir neçə ciddi məsələni həll edə biləcəksiniz. Axşam saatlarında yaxınlarınıza necə dəstək ola biləcəyiniz bəlli olacaq. Xərçəng günün ilk yarısı narahat olacaq. Çox şey etməli olacaqsınız. Tamamilə yeni işlər də ortaya çıxa bilər. İntuisiyanız vəziyyəti idarə etməyə kömək edəcək, lakin başqalarının məsləhətləri çətin ki, faydalı olsun. İstənilən ünsiyyət səbir tələb edəcək, çünki hətta köhnə müttəfiqlər də sizi həmişə düzgün başa düşməyəcəklər. Sonradan müsbət tendensiyaların təsiri artacaq, asan və əlverişli zaman gələcək. Çox güman ki, uzaqdan xoş xəbərlər, narahat olduğunuz insanlardan çoxdan gözlənilən məlumatları alacaqsınız. Axşam romantik görüş üçün idealdır. Vacib məsələlərin müzakirəsi üçün yaxşı gündür. Çox fərqli insanlarla ortaq bir dil tapmaq sizin üçün asan olacaq və onları uzun müddətdir tanımağınızın və ya sadəcə ilk dəfə tanış olmağınızın fərqi yoxdur. İş və ya bizneslə bağlı maraqlı təkliflər istisna deyil. Özünüzü düzgün aparsanız, peşəkar mövqeyinizi əhəmiyyətli dərəcədə gücləndirə bilərsiniz və tezliklə maraqlı təkliflər alacaqsınız. Gün bəzi məşhəd problemlərinin həlli üçün də əlverişlidir. Onlarla məşğul olmaq gözlədiyinizdən daha asan olacaq. Bunun üçün çox vaxt tələb olunmayacaq. Günün başlanğıcı yeni bir işə başlamaq üçün əla vaxtdır. Çətin görünsə belə, çəkinməyin, hər şeyin öhdəsindən gələcək və istədiyiniz nəticəni əldə edəcəksiniz. Bəli, bəzi çətinliklər yarana bilər, lakin onlar sizi planlarınızdan əl çəkməyə və ya başladığınız işdən imtinayə məcbur etməyəcək. Köhnə tanışlar sizə həvəslə dəstək olacaq, lazım gələrsə kömək edəcəklər. Günün ikinci yarısı mürəkkəb təşkilatı məsələləri həll edə biləcəyiniz, işləri qaydasına sala biləcəyiniz, vacib məsələləri müzakirə edə biləcəyiniz vaxtdır. Əvəllər ünsiyyətdə olmadığınız insanlarla ortaq dil tapacaqsınız. Şir günün əvvəlində xırda anlaşılmazlıqlar mümkündür, lakin siz onlardan xüsusilə narahat olmamalısınız. Müsbət tendensiyaların təsiri hər saat güclənəcək, tezliklə həyatın yaxşılaşdığını hiss edəcəksiniz. Yaxşı fikirlər yaranacaq. Yeni dostlar onları həyata keçirməyə kömək etməkdən məmnun olacaqlar. Günün ikinci yarısı bəzi vacib məsələlər üzərində düşünmək, gələcəklə bağlı planlar barədə qərar vermək üçün mükəmməldir. Daha əvvəl fərq etmədiklərinizə diqqət edəcək, harada səhv etdiyinizi başa düşəcəksiniz. Son zamanlar gərgin şəkildə inkişaf edən münasibətlərin necə yaxşılaşdırılması aydınlaşacaq. Ehtiyatlı olun. Bu gün cəsarətli eksperimentlər üçün çətin ki, uyğun olsun və hələlik mürəkkəb və vacib məsələlərlə məşğul olmamaq daha yaxşıdır. Lazım olmayan yerdə riskə getməyin, lüzumsuz öhdəliklər götürməyin. Daha əvvəl hazırlanmış planlara sadiq qalmaq daha yaxşıdır. Bu sizi çox narahatlıqdan xilas edəcək. Yaxınlarınız sizi dəstəkləməyə çalışacaqlar, lakin niyə narahat olduğunuzu, nədən narahat olduğunuzu həmişə anlaya bilməyəcəklər. İstənilən vacib söhbətlər gün ortayı qədər təxirə salınmalıdır. Məhz bu zaman başqaları ilə ortaq dil tapmaq daha asan olacaq. Bu gün üçün hansısa vacib iş planlaşdırmısınızsa, unutmayın ki, bilgi hərəkətlər barədə razılaşmaqdan savəbunu təkbaşına idarə etmək daha asan olacaq. Uzunmüddətli tərəfdaşlarla fikir ayrılıqları mümkündür. Bəzən hətta əvvəllər sizi mükəmməl başa düşənlərlə belə ümumi dil tapmaq çətin olacaq. Bununla belə bir çox gərgin anları yumşaltmaq olar və axşama qədər münasibətlərdə harmoniya bərpa olunacaq. Həddindən artıq işləməməyə çalışın. Bu gün nə qədər çalışsanız da, bəzi işlərin təxirə salınmasına hazır olun. Qız, günün ilk yarısında zəhlətökən anlaşılmazlıqlar mümkündür, lakin onlar üçün xüsusilə narahat olmamalısınız. Vəziyyət tezliklə yaxşılığa doğru dəyişəcək və bunun üçün çəht etməyə belə ehtiyac yoxdur. Artıq böyük səylərin göstərildiyi bəzi vacib işlərin başa çatması üçün əlverişli şərait yaranacaq. Günün ikinci yarısı demək olar ki, bütün təşəbbüslərinizin uğurlu olacağı vaxtdır. Təcrübə sizə nəyə diqqət yetirəcəyinizi söyləyəcək. Qohumlar hər hansı bir fikrinizi həvəslə dəstəkləyəcək, onlara nəsə qəribə görünsə belə tənqid etməyəcəklər. Kiçik alışlar edə bilərsiniz, onlar uğurlu olacaq. Gün iş və gözəl görüşlər üçün əlverişlidir. Əgər kimisə haqlı olduğunuzuza inandırmaq lazımdırsa, bunu etmək asan olacaq. Bu gün hətta əvvəllər yalnız öz nöqtəyi nəzəri ilə maraqlananlar da sizi diqqətlə dinləyəcəklər. Xoş görüşlər mümkündür, haqqında çoxlu xoş sözlər eşitdiyiniz insanla görüşmək şansı yaranacaq. Səfərlər yaxşı nəticələnəcək və onları əvvəlcədən planlaşdırmanızın və ya son anda yola çıxmağınızın fərqi yoxdur. Qazansız sövdələşmələr bağlamaq, çoxdan əldə etmək istədiyinizə almaq şansı olacaq. Bu gün üçün hansısa vacib iş planlaşdırmısınızsa, unutmayın ki, birgə hərəkətlər barədə razılaşmaqdan savəb bunu təkbaşına idarə etmək daha asan olacaq. Uzunmüddətli tərəfdaşlarla fikir ayrılıqları mümkündür. Bəzən hətta əvvəllər sizi mükəmməl başa düşənlərlə belə ümumi dil tapmaq çətin olacaq. Bununla belə bir çox gərgin anları yumşaltmaq olar və axşama qədər münasibətlərdə harmoniya bərpa olunacaq. Həttindən artıq işləməməyə çalışın. Bu gün nə qədər çalışsanız da, bəzi işlərin təxirə salınmasına hazır olun. Tərəzi günün ilk yarısının hər hansı əlamətlər hadisə gətirəcəyi ehtimalı azdır, lakin bu dəfə çox xoş keçəcək. Həqiqətən darıxdığınız insanlarla ünsiyyət qurmaq fürsəti yaranacaq. Çox yaxşı anlaşacaq, çox iştiralaşacaqsınız. Ola bilər ki, tamamilə yeni planlar yaransın və siz böyük həvəslə onların həyata keçirilməsini öhdənizə götürəcəksiniz. Günün ikinci yarısı xüsusilə məhsuldar olacaq. Sadə və ya mürəkkəb olmasından asılı olmayaraq, faydalı əməllər üçün uyğun dövrdür. Hər şeyin öhtəsində mükəmməl gələcək, gözləniləndən də yaxşı nəticələr əldə edəcəksiniz. Xırda şeylərdən narahat olmayın. Bu gün əhvalınızdan çox şey aslı olacaq. Təsadüfi problemləri deyil, pozitiv detalları görməyə çalışın. Yeni imkanlara diqqət yetirin. Köhnə tərəfdaşlar çətinliklərin öhdəsindən gəlməyə kömək edəcək, lazım gələrsə sizə dəstək verəcəklər. Yeni tanışlıqlar olacaq. Təşəbbüs göstərsəniz və fürsət versəniz, yeni tanışlar da özlərini yaxşı tərəfdən göstərəcəklər. Yığılmış işlərlə məşğul olmaq, çoxdan başlanmış işləri başa çatdırmaq mümkün olacaq. Yaxınki yaxşı alışlar edəcəksiniz. Xırda alışlara vaxt itirməyəcəksiniz. Uzun müddət sizi sevindirəcək əşyaları seçəcəksiniz. Gün sizi xoş xəbərlər və gözlənilməz xoş hadisələrlə sevindirəcək. Onlar həyatınızı dərhal dəyişdirməyə bilər, lakin onlar mütləq sizə bundan sonra hara gedəceğinizi söyləyəcək, həmçinin məqsədlərinizə çatmaq üçün sizə lazım olan enerji təkanını verəcək. Ola bilər ki, köhnə tanışlarla görüşəsiniz. Onlarla ünsiyyət sizi sevindirəcək. Uzun müddət düşündüyünüz problemləri necə həll edəcəyiniz bəlli olacaq. Qohumlar sizə hər işdə dəstək olacaq, lazım gələrsə həvəslə kömək edəcəklər. Gərgin inkişaf edən münasibətlər daha ahəngdar olacaq. Əqrəb sürətli uğurlara və asan qələbələrə ümid etməmək daha yaxşıdır. Bu gün nə etsəniz də məqsədinizə çatmaq üçün çox çalışmalı olacağınızı qəbul edin. Mümkündür ki, yaxın vaxtlarda mübahisə etdiyiniz insandan kömək istəməli olacaqsınız. Qəlbədir ki, bu münasibətinizə fayda verəcək. Bir çox xoşa gəlməz anlar sadəcə umud olacaq. Yaxınlarınızla əla vaxt keçirəcəksiniz. Onlarla ünsiyyət çoxlu müsbət emosiyalar bəxş edəcək. Günün ikinci yarısı xoş tanışlıqlar vəd edir. Gün danışıqlar, potensial biznes tərəfdaşları və işə götürənlərlə görüşlər üçün əlverişlidir. Nüfuzlu insanların dəstəyinə üz tuta bilərsiniz. Hər hansı bir problem varsa onlarla tək qalmayacaqsınız. Dövlət təşkilatlarına müraciət etmək uğurlu olacaq. Bütün lazımi sənədləri tez bir zamanda dolduracaqsınız. Sevdiklərinizi sevindirəcək və ünsiyyət xoş olacaq. Yaxşı yola gedəcəksiniz. Fikir ayrılığı və mübahisələr üçün heç bir səbəb olmayacaq. Romantik görüşlər yaxşı keçəcək. Sevgililəri xoş sürprizlər gözləyir. Əvvəllər sizi çaşdıran problemləri necə həll edəcəyiniz aydın olacaq. Düşünmək və planlaşdırmaqdan konkret hərəkətlərə keçəcək və ilk uğurlara imza atacaqsınız. Davamlı olun və gözlədiyinizdən daha yaxşı nəticələr əldə edəcəksiniz. Gün işdə və təhsildə uğurlar, işgüzar danışıqlarda irəlləyiş vəd edir. Yaradıcı yanaşma tələb edən məsələlərin həllində üstün olacaqsınız başqasından nümunə götürməkdənsə sizin üçün yeni bir şey ortaya qoymaq çox asan, daha maraqlı və daha xoş olacaq. Bu çoxlarının xoşuna gələcək və sizi daha yaxından tanımaq istəyənlər mütləq olacaq. O xətan köhnə işə qayıtmaq üçün yaxşı gündür. Uzun müddət öhdəsindən gələ bilmədiyiniz işləri bu gün başa çatdıra biləcəksiniz. Son zamanlar çox narahatlığa səbəb olan məsələlər öz həllini tapacaq və özünüzü daha inamlı hiss edəcəksiniz. Bu gün löyüşgüzar danışıqlar, əməkdaşlıq təklifləri istisna deyil. Gün ruhlandırıcı xəbərlər gətirəcək. Aydın olacaq ki, ən inanılmaz planlarınız gerçəkləşə bilər və indi hərəkətə keçməyə dəyər. Sizə yaxın insanlar və yeni tanışlar dəstək olacaq. Günün əvvəlində gərgin anlar ola bilər, lakin müsbət tendensiyaların təsiri sürətlə artacaq və tezliklə vəziyyət müsbətə doğru dəyişəcək. Yaxşı təsadüflər eləcə də sizin üçün xüsusilə vacib olan bəzi məsələlərlə bağlı xoş xəbərlər ola bilər. Çoxdan ki işgüzar əlaqələri bərpa etmək şansı olacaq. Ola bilər ki, əvvəllər birlikdə işlədiyiniz insanlar maraqlı təkliflərlə çıxış etsinlər. Günün bütün ikinci yarısı ailə işləri, qohumlarla ünsiyyət üçün əlverişli olacaq. Mümkündür ki, ev məclisi üçün bir səbəb olacaq, onu təşkil etməkdən məmnun olacaqsınız. Yeni işlərdən çəkinməyin, onların öhdəsindən mükəmməl gələcəksiniz. Əvəllər çətin görünənləri anlamaq, bəzi ciddi suallara cavab tapmaq mümkün olacaq. İstə intuisiyaya arxalana bilərsiniz. Onun məsləhətləri sayəsində düşündiklərinizi tez həyata keçirəcək, gözlədiyinizdən də artıqını əldə edəcəksiniz. Ideyalarınızı bölüşmək, köhnə və yeni tanışlarla müzakirə etmək üçün əla gündür. Əvəllər heç gözləmədiyiniz dəstəy alacaqsınız. Vəziyyətin uğurlu kombinasiyası uzunmüddətli planın həyata keçirilməsinə imkan verəcək. Oğlaq gün asan olmayacaq, lakin çox məhsuldar olacaq. İstədiyiniz nəticəni əldə etmək üçün səy göstərməli olacaqsınız. Bununla belə çətinliklər sizi heç vaxt qorxutmayıb, bu gün də planlarınızdan əl çəkməyə məcbur etməyəcək. Siz başa düşəcəksiniz ki, sınanmış yola getməməlisiniz, ancaq məqsədə doğru öz yolunuzu axtarmalısınız. İmprovizasiyalar və cəsarətli təcrübələr uğurlu olacaq. Özünüzdən çox şey istəməyin. Çox güman ki, günortadan sonra işdə fasilə vermək, diqqətinizi qayğılardan yayındırmaq və dincəlmək isteyəcəksiniz. Dərhal özünüzü daha yaxşı hiss edəcəksiniz. Çox işləri yaxşı görəcəksiniz. Uzun müddətdir yaxınlaşmağa cəsarət etmədiyiniz çətin və vacib bir məsələni övtdənizə götürmək üçün əlverişli məqamdan istifadə etməyə dəyər. İdeyalarınız başqalarının xoşuna gələcək. Ola bilsin ki, yeni tərəfdarlar tapacaqsınız. Onlar axırda həqiqi dosta çevriləcəklər. Həm şəkindən daha çox işləriniz ola bilər, lakin bu sizi müəyyən mənada sevindirəcək. Təkcə özünüz üçün deyil, başqaları üçün də çox faydalı işlər görə biləcəksiniz. Günün ikinci yarısı gözlənilməz mənbələrdən pul daxil olmalarını vəd edir. Günün başlanğıcı çətin ki, bəzi uğursuz anlaşılmazlıqlar, şübhələr, fikir ayrılıqları olmadan keçsin. Ancaq xüsusi ilə narahat olmamalısınız, çünki vəziyyət tez bir zamanda yaxşılığa doğru dəyişəcək. Gözlənilməz xəbərlər sizi sevindirəcək. Bir çox məsələlərə yeni baxışla baxmağa kömək edəcək. Böyük həvəslə həyata keçirəcəyiniz planlar peydo olacaq. Günün ikinci yarısı ünsiyyət üçün çox əlverişli olacaq. Uzun müddət razılaşa bilmədiyiniz adamlarla anlaşar, ləbaysə etdiyiniz şəxslərlə barışa biləcəksiniz. Ən yaxın insanlarla münasibətlərdə yaxşılığa doğru dəyişikliklər mümkündür. Dolça gün sizi uğurlu təsadüflər, qeyri-adi xoş hadisələrlə sevindirəcək. Sizi dərhal sevindirəcək gözlənilməz hədiyyələr, sürprizlər mümkündür. Başa düşəcəksiniz ki, son vaxtlara qədər çox çətin görünən bir işə başlamağın vaxtı gəlib. İlk uğurlara nail olmaq mümkün olacaq və siz davam etmək istəyəcəksiniz. Başqaları ilə ünsiyyət qurmaq asan olacaq. Bəziləri bu gün yeni dostlar tapacaq. Bəziləri küslü olduqları şəxslərlə barışacaqlar. Ola bilsin ki, ailəvi tətil üçün bir fürsət olsun. Biznesdə diqqətli olmaq lazımdır. Yeni bir işə başlamazdan əvvəl qarşılaşa biləcəyiniz çətinlikləri və onların öhdəsindən gəlməyə nəyin kömək edəcəyini düşünün. Bu gün göstərilən uzaq görənlik həm yaxın, həm də uzaq gələcəkdə bir çox problemlərdən qaçmağa imkan verəcək. Gün keçdik rəsmi şəraitdə imtisiyat üçün əladır. Hətta ciddi məsələlərin müzakirəsi də asanlıqla və təbii şəkildə həyata keçirilə bilər. Beləliklə şübhə ilə yanaşan və təkliflərinizlə dərhal razılaşmağa hazır olmayanları inandırmaq sizin üçün çox asan olacaq. Gözlədiyinizdən daha çox işiniz olacaq, ancaq hər şeyi mükəmməl idarə edəcəksiniz. İndiyə qədər öyrəndiyiniz hər şey faydalı olacaq. Həmişə sizə maraqlı görünən işləri görmək fürsətiniz olacaq. Bu gün sizi yayındıracaq bir şey olmayacaq. Çox sevinəcəyiniz xoş tanışlıqlar və görüşlər mümkündür. Maliyyə ilə bağlı hər şeydə diqqətli olmağa dəyər. Çox pul xərcləməməyə çalışın. Bu gün tələsik hərəkətlərdən çəkinisəniz, sonradan buna görə özünüzdən razı qalacaqsınız. Bağlıq, sizi ruhlandırıcı və maraqlı bir gün gözləyir. Son zamanlar haqqında düşündüyünüz problemlər tez həllini tapacaq. Əvvəllər hansı səhvlərə yol verdiyiniz və indi onların necə düzəldilməli olduğu bəlli olacaq. Bir dəqiqəni də boş yerə sərf etmək istəməyəcəksiniz. Həm özünüz, həm də başqaları üçün çox faydalı işlər görməyə vaxtınız olacaq. Pul alış və əməliyyatlarla bağlı hər məsələdə şanslı olacaqsınız. Bir neçə təklif arasından ən yaxşısını seçəcəksiniz və bu çox zaman tələb etməyəcək. Səmkidə də şanslı olacaqsınız. Vacib və çətin məsələlərin həlli üçün yaxşı gündür. Nə planlarınızı tərk etmək, nə də başladığınız işin yarısında çıxmaq istəməyəcəksiniz. Bəzi çətinliklər yarana bilər, lakin onlar sizi çaşdırmayacaq və əhvalınızı pozmayacaq. Qeyri-adi iş təklifləri mümkündür. Ola bilər ki, çoxdan maraqlandığınız işi tam olaraq edə biləsiniz. Həm işdə, həm də şəxsi münasibətlərdə təşəbbüs göstərmək yaxşıdır. Ideyalarınızın bir çoxu dəstək alacaq və onların həyata keçirilməsinə gözləmədiyiniz insanlar tərəfindən köməklik göstəriləcək. Çox iş görmək lazım gələcək. İlk növbədə nəyə diqqət yetirilməli olduğunuz dərhal aydın olmayacaq. Vəziyyəti düzgün nəzərdən keçirin. Bu, lazımsız təlaşdan və lazımsız narahatlıqlardan qaçmağa kömək edəcək. Sizitaniyan insanlar böyük məsləhətlər verəcək və siz də onlara qulaq asacaqsınız. Sizin üçün xüsusilə vacib olan işdə uğur qazanmaq şansınız yaranacaq. Gözlədiyinizdən də artığını əldə edəcəksiniz. Bu sizi sevindirəcək və ruhlandıracaq, irəliləməyə hazır olduğunuzu hiss edəcəksiniz. Yaxınlarınızla mübahisələr üçün heç bir səbəb olmayacaq, hər məsələdə tez razılaşacaqsınız. Axşam romantik görüş üçün ideal zamandır.